patent alınması ilə bağlıdır. Azərbaycanda binaların fasadlarında əsasən aqlay daşlarından istifadə olunur. Bu daşlar məsamələ olduğundan onların arasına toz və su daxil olur. Nəticədə müəyyən müddətdən sonra bu üzlüyün rəngi qaralır və şəhərin bir çox yerlərində bizi narahat edən bu proses baş verir. Məhz elə bu problem Azərbaycanlı alimi yeni ixtira üzərində işləməyə sövq edib. İnşaat konstruksiyaları sahəsində texniki elmlər doktoru olan Surittin Əsgərov fasad materialı üzərində uzun illərdir araşdırma aparır. Nəticədə çatlamayan, suya və nəmə davamlı, eyni zamanda yanğından qoruyan bina üzlüyü hazırladığını iddia edir. Tərkibində olan komponentlər bir az ona nəm çəkdikdə öz ölçülərin böyüdür, o mikro boşluqları bağlayır, sonra quruduqda öz ölçüsünü azaldır və mikro boşluqlar açılır və divar başlayır nəfəs almağa. Surittin Əsgərov hazırladığı yeni fasad materialının binalarda hazırda istifadə edilən üsuldan fərqləndiyini deyir. Bu materiallar rütubətli regionlarda tikilən həyət evləri üçün də sərfəlidir. Üzü hissəsinin fasadın emisiyadan istifadə olunur, alkapon vurulur. Çatlar əmələ gəlməmək üçün binanın birinci tikilişi möhkəm olmalıdır. İkinci də ki, yəni fasadın emisiyaları vurulmalıdır. Türkiyənin var, Almaniyanın var, Kitayın var. Yeni üzlük materialı həm də ucuz başa gəlir. Alim buna səbəb kimi qatqının tərkibində istifadə edilən tozların yerli daşlardan hazırlanmasını göstərir. Bir kvadrat metrə haradasa 20-60 köpük sərf etsə, o binasını nəmin suyun qarşısını ala bilər. Halbuki, məsələn, fasada bir kvadrat metrə 7-8 manat pul xərclənir. Daş kariyerində yığılıb qalmış daş tozlarını neft qiymətinə xarici ölkələrə sata bilərik. Alim ixtirasını patentləşdirməkdə çətinliklərlə üzləşdiyindən onu satmaq niyyətindədir. Adiyyatı dövlət qurumundan isə bu cür problemlə üzləşən tədqiqatçılara dərhal qaynar xəttdən müraciət etməsi tövsiyə olundu. 963 nömrə qaynar xəttimiz xidmətinizdədir. Əgər elə bir məsələ varsa, həmin vətəndaşlara qaynar xətti müraciət etməyə və dərhal da cavabını əldə etməyə biz təklif edirik. 45 manatdır. Dövlət rüsumun məbləği ekspertizanın xərcləri iddianın mahiyyətinin həcmi ilə əlaqəlidir. Surittin Əsgərov kimi ixtiraçı alimlərin öz iddiasını təsdiqləməsi vacibdir. Çünki bu cür kəşflər həm yerli istehsalı stimullaşdırar, həm də digər elm adamlarını yeni ixtiralar üzərində daha ciddi çalışmağa sövq edər. Zümrüd İbrahimova, Namiq Abdullayev, İskəndər Qəmbərov, Bakı. Elə növbəti sujetimizin qəhrəmanı da yeni ixtirası ilə məşhurdur. Qəbələ sakini Ayaz Məmmədov 5 müxtəlif təyyarə modeli hazırlayıb. Bununla belə maddi texniki bazanın zəif olması onun xəyallarını gerçəkləşdirməyə mane olur.